Milli Məclisin bugün keçirilən plenar iclası bir sıra sosial məsələlərin müzakirəsi ilə yadda qalıb. Pensiya yaşı ilə bağlı məsələni gündəmə gətirən millət vəkilləri pensiya yaşının azaldılmasını təklif edib. Azərbaycanda ictimai rəy indiki pensiya yaşı həddini qəbul etmir. Ölkədə uzun ömürlük yaşı o qədər də yuxarı deyil. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər zamanı millət vəkili Fəzail Ağamalı bu məsələni qaldırdı. 60 yaş kişilər üçün, 55 yaş qadınlar üçün ən optimal yaş həddidir. Nəzərə alsaq ki, insan 25 yaşından sonra başlayır işləməyə, 40 yaşına qədər çalışır, 65 yaşında pensiyaya çıxır, 3 ya 5 il maksimum 10 il o pensiyanı alır. İnsanlar 60 yaşından sonra stres nəticəsində, hansısa ekoloji çətinlər nəticəsində və digər səbəblərdən kifayət qədər xəstəliklərlə deməli yaşayır. O belə bir vəziyyətdə heç iş qabiliyyəti də kifayət qədər olmur. Bu təkliflərə münasibətini bildirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov isə qeyd etdi ki, pensiya yaşı ilə bağlı məsələ tezliklə həllini tapacaq. Onun sözlərinə görə, bununla bağlı yeni pensiya konsepsiyası hazırlanır. Müzakirə mərhələsindədir və bu səslənən məsələlər əlbəttə ki, yeni konsepsiyada nəzərə alınacaq və hazırki layihəni hazırlanarkən əlbəttə ki, biz çalışdıq ki, vətəndaşların müraciətlərini xüsusilə təhlil edək və oradan irəli gələrək xidmətlərin keyfiyyətinin yüksədilməsi məqsədi ilə elektron xidmətlərə keçidin sürətləndirilməsi üçün və ən əsası vətəndaş məmnunluğun yaradılması üçün bu layihəyə təklif edilmişdir. Millət vəkili Azay Quliyev isə şirnikləndirici iş elanları ilə bağlı problemi gündəmə gətirdi və qeyd etdi ki, bu elanlara aldananlar xaricə aparılır və insan alverinin qurbanına çevrilirlər. Daxili İşlər Nazirinin birinci mavini Seyfullah Əzimov isə bildirdi ki, insan alveri cinayətin ən təhlükəli formalarından biri olaraq qalmaqdadır. Onun sözlərinə görə, pandemiya zamanı iş yerlərinin bağlanması insan alveri risklərini daha da artırıb. Buna baxmayaraq, insan alverinə qarşı mübarizə tədbirləri gücləndirilib və dövrün tələblərinə uyğunlaşdırılıb. Uşaqların internet informasiya ehtiyatlarında qumar, narkotik, insan alveri, terrorçuluq, zərərli reklamlar və s. məlumatlara girişini istisna edən və belə cəhdlər barədə dərhal valideynlərinin məlumatlandırmasını həyata keçirən Valideyn Nəzarəti və İnternet Təhlükəsizliyi proqramı yaradılmışdır. Gender və uşaqlara qarşı zorakılığın, erkən nikahların qarşısının alınması, riskli ailələrin müəyyən olunması və onlara lazımi dəstəyin göstərilməsi kimi məsələlərlə bağlı Respublikanın 12 şəhər və rayonda görüşlər keçirilmişdir. Millət vəkili Razi Nurullayevin təmirsiz tikililərlə bağlı təklifi isə mübahisələrə səbəb oldu. Bundan sonra tikilən bütün binalar təmirli və standartlara uyğun şəkildə təhvil verilsin. Təmirsiz mənzillərin satışı isə dayandırılsın. Evlərin təmirli və enerji effektivliyinin tətbiqi sahəsində potensial bahalaşmasını nəzərə alaraq iş adamlarının xərclərini azaltmaq üçün yollar araşdırılsın. Təklif edirəm ki, bir poçt qutusu da qoyulsun və iş adamları problemlərini, onları incidənləri, onların biznesinə vəzifə səlahiyyətlərindən istifadə edib şərik olmaq istəyənlərin, rüşvət verdikləri şəxslərin adını yazıb atsınlar. İndi biz hansı dövrdə yaşayırıq? Poçt qutusundan Cəlil Məmmədquluzadənin poçt qutusunu gərək gətirək, qoyaq ki, poçt qutusundan istifadə edək. Bugün biz internet var və cənab prezidentin saati var, müəyyən müraciətlər var, qaynar xəttlər var. Milli Məclisdə qida təhlükəsizliyi haqqında qanun layihəsi də 3-cü oxunuşda təsdiq edildi. Bildirildi ki, yeni qanun layihəsi qida təhlükəsizliyinə daha effektiv nəzarət sisteminin qurulmasına və əhalinin təhlükəsiz qida ilə təmin edilməsinə imkan verəcək. Zümrüd İbrahimova, Yunis Əhmədli, ATV Xəbər.